9-cu sınıf riyaziyyat dərsliyindən səhifə 24-ə baxırıq. 21 nömrəli sual. Şərt belədir, sadələşdirin. X üstü 2-də 1, kök altda 6-cı dərəcədən x vurulsun, kök altda 3-cü dərəcədən x. Deməli, eyni əsaslar vurulanda nə olur? Üstlər toplanır. Biz əvvəl bunları qüvvət kimi göstərək, rasional üstü qüvvət kimi. X üstü 2-də 1 vurulsun, x üstü 6-da 1 vurulsun, x üstü 3-də 1. Rasional üstü qüvvət kimi göstərəndən sonra əsaslar eyni olduğuna görə vurulanda üstlər toplanır. 2-də 1, 6-da 1 və 3-də 1 toplanır. Ortak məxrəc gətirib toplayırsınız. 6 olur ortak məxrəc. 3, 1, 4, o da 2, 6. 6'da 6'da nə eləyir? X üstü 1, yəni x. 21-in B bəndinə baxaq. S üstü 0, 10'da 4 vurulsun. Kök altda 5-ci dərəcədən S bölünsün. Kök altda S. Deməli, bu oldu S üstü 0, 10'da 4. S üstü 5'də 1, S üstü 2'də 1. Rasional üstü qüvvətə keçəndən sonra qüvvətin xassələrindən istifadə edəcək. S üstü 0, 10'da 4 vurulsun. 5'də 1'i gəlin 0, 10'da 2 yazaq. 2'də 1'i də nə yazıq? Hamısı 10'luq kəsir olsun da. 2'də 1'də 0, 10'da 5. Olur S üstü 0, 10'da 4 ile 0, 10'da 2'ni toplayıram. 0, 10'da 6 bölünsün. S üstü 0, 10'da 5. Bölende ne olurdu? Üstler çıxılırdı. 0, 10'da 6'dan 0, 10'da 5 çıxanda 0, 10'da 1. S üstü 0, 10'da 1. Bunu belə də yaza bilərsiniz. Lazım olsa kök altda 10'uncu dərəcədən S'yə də yaza bilərsiniz. Yəni cavablar müxtəlif şəkildə verilə bilər. Üçü də doğru cavabdır. Sonra 21'də baxırıq C bəndinə. Kök altda 3-cü dərəcədən x üstü 2-də 1. Kök altda 5-ci dərəcədən x kvadrat. X üstü mənfi 5-də 1. Əvvəl gəlin kökün altını biraz sadələşdirək. 3-cü dərəcədən x üstü 2-də 1 vurulsun. Bu nə olur? X üstü 5-də 2. Bu da x üstü mənfi 5-də 1. Kök altda 3-cü dərəcədən x üstü 2-də 1, x üstü 5-də 1-ə vuranda üstlər toplanır. 2-də 1 ilə 5-də 1 toplanır. Bu da x üstü mənfi 5-də 1. Olur kök altda 3-cü dərəcədən 2-də 1 ilə 5-də 1-i ortak məxrəc gətirib toplayırsınız. Olur 10-da 7. X üstü mənfi 5-də 1. Sonra buradan qüvvətə keçəndə nə edirsiniz? Məxrəzdə 3 yazılacaq, surətdə 10'da 7. Yəni 10'da 7'ni 3'ə böləcəksiniz. 10'da 7'ni 3'ə bölün görək nə eləyir? 10'da 7'ni 3'ə bölmək, bax həmişə bax, bu qüvvəti kökün dərəcəsində nə edəcəksiniz? Böləcəksiniz. 10'da 7'ni 3'ə bölmək, 10'da 7'ni 3'də 1'ə vurmaq deməkdir. Yəni olur 30'da 7. Bu da x üstü mənfi 5'də 1. Böləndə nə olurdu? Üstlər çıxılırdı. 30'da 7'dən çıxırıq mənfi 5'də 1'i. Bu da olur 30'da 7 üstə gəl 5'də 1. 30'da 7'dən 5'də 1. Ortak məxrəc götürək 30'u. 7 üstə gəl 6. 30'da 13. Sadələşdirdik. Sonra 21'də D bəndində eyni qaydada yazacaqız. 22 nömrəli suala baxaq. Yenə misalın şərti belədir. Sadələşdirin. A bəndi. X üstü 2-də 1 çıxılsın 3, vurulsun 2, x üstü 2-də 1. Üstə gəl 6, x üstü 2-də 1. Əvvəl nə edirəm? X üstü 2-də 1-i, 2, x üstü 2-də 1-i mötərizəyə vurub açıram. 2 x üstü 2-də 1-i vururam x üstü 2-də 1-ə çıxılsın. 2 x üstü 2-də 1-i vururam 3-ə. Olur 6 x üstü 2-də 1. Bu olduğu kimi qalsın. Burada x üstü 2-də 1-i x üstü 2-də 1-ə vuranda nə olur? Üstlər toplanır. 2-də 1 ilə 2-də 1-i toplanılır 1. Yəni x üstü 1 x.
Burada da mənfi 6 üstü 6x üstü 2'de 1'nə müsbət 6x üstü 2'de 1 gedir. Qalır elə 2x. 22-də A bəndinə baxdıq, baxaq B-yə. X üstü 2'de 1 çıxılsın, Y üstü 2'de 1 vurulsun, X üstü 2'de 1 üstə gəl, Y üstü 2'de 1. Bunu müxtəsər vurma düsturuna görə yazmaq daha səmərəli olar. A minus B vurulsun A plus B. Hansı düsturun atışı idi? A kvadrat çıx, B kvadrat. X üstü 2'de 1'in kvadratı çıxılsın, Y üstü 2'de 1'in kvadratı. 2'de 1 2'yə vuranda olur 1, yəni x üstü 1. 2'də 1 2'də 1'ə vurulur, y üstü 1. Cavab oldu, x çıx, y. Sonra 22'də C variantına baxırıq. Y üstü 3'də 1 çıx 1. Y üstü 3'də 2 üstə gəl, y üstü 3'də 1 üstə gəl 1. Diqqətlə baxsanız, bu A kubu çıxılsın, B kubun açılışıdır. Baxın bura, A çıx B, A y üstü 3'də 1'dir, B 1'dir. A'nın kvadratı, y üstü 3'de 1'in kvadratı indir, y üstü 3'de 2. Hasilin 2 misli, ikincinin, daha çok hasil 2 misli yok, hasili plus ikincinin kvadratı. Deməli bu, kublar fərqidir, y üstü 3'de 1'in kubu çıxılsın, 1'in kubu. Yəni, y çıxılsın, 1. 22'nin C'sini də yazdıq. 23 nömrəli suala baxaq. Cəm şəklində göstərin. 23-də A bəndi. S üstü 4-də 3, üstə gəl 2, S üstü 4-də 1-in kvadratı çıx, 4C. Müxtəsər vurma düsturuna görə mötərizəni açacağım. C üstü 4-də 3-ün kvadratı, birincinin kvadratı, plus hasilin 2 misli. 2 vurulsun, C üstü 4-də 3 vur, 2, C üstü 4-də 1. Plus ikincinin kvadratı 2, C üstü 4'de 1'in kvadratı. Minus 4C. C üstü 4'de 3'ün kvadratı. Qüvvət qüvvətə üstündə ne olurdu? Üstlər vurulurdu. 4'de 3'ü 2'yə vuranda ne eləyir? 4'de 3'ü 2'yə vuranda olur 2'de 3. Bunu vuranda 2'ni 2'yə vururuq 4. C üstü 4'de 3'ü C üstü 4'de 1'ə vuranda üstlər toplanır. 4-də 3 ilə 4-də 1-i toplayanda nə olur? 1 olur. Qalır elə C üstü 1, yəni C. Üstə gəl. 2 C üstü 4-də 1-in kvadratı. 2-nin kvadratı 4. C üstü 4-də 1-in kvadratı. Qüvvət, qüvvətə üstünün üstlər vurulur. 4-də 1-i 2-yə vuranda nə eləyir? 2-də 1. Minus 4C-ni də yazırıq. Burada mənfi 4C ilə müsbət 4C islah olunur. Qalır C üstü 2-də 3 üstə gəl, 4, C üstü 2-də 1. 23-ün baxaq B bəndinə. Kök altda X üstə gəl, kök altda Y çıxılsın. X üstü 4-də 1 üstə gəl, Y üstü 4-də 1-in kvadratı. Deməli, kök altda x üstə gəl, kök altda y çıxılsın. Müxtəsər vurma düsturuna görə açılışını yazıram. Hələ mötərizdə yazaq ki, mənfi bizə mani olmasın. Birincinin kvadratı. X üstü 4-də 1-in kvadratı. Hasilin 2 misli. 2 vurulsun x üstü 4-də 1, y üstü 4-də 1. Üstə gəl ikincinin kvadratı. Y üstü 4-də 1-in kvadratı. Kök altı x üstə gəl, kök altı y qalsın yerində. X üstü 4-də 1-in kvadratı. 4-də 1-i 2-yə vuranda nə eləyir? X üstü 2-də 1. 2 x üstü 4-də 1, y üstü 4-də 1. Y üstü 4-də 1-in kvadratını 4-də 1-i 2-yə vururuq, olur y üstü 2-də 1. Bu da olur kök altı x üstə gəl, kök altı y. Çıxılsın x üstü 2'də 1. X üstü 2'də 1 nə deməkdir? Elə kök altda x deməkdir. Baxın, kökün dərəcəsi 2, x-in üstü 1. Çıxılsın 2, x üstü 4'də 1, y üstü 4'də 1. Çıxılsın y üstü 2'də 1 də nədir? Kök altda y-dir. Mənfi kök x, müsbət kök x gedir. Mənfi kök y, müsbət kök y gedir. Qalır mənfi
2x üstü 4'te 1, y üstü 4'te 1. 23'ün B bəndinə də baxdıq. Baxaq 23'ün C bəndinə. C üstü 9'da 2, çıx 1. C üstü 9'da 4, üstə gəl C üstü 9'da 2, üstə gəl 1. Bu da C üstü 3'də 2, üstə gəl 1. Bax, buna diqqətlə baxın. Hansı düsturun açılışıdır? Kublar fərqidir. Baxın bura. C üstü 9'da 2'nin kubu çıxılsın 1'in kubu. Bax, bu 2 mötərizə bunası. Həqiqətən də baxın kublar fərqidir. A çıx B. C üstü 9'da 2 çıx 1. Birincinin kvadratı. C üstü 9'da 2'nin kvadratı nə eləyir? C üstü 9'da 2'nin kvadratı nə eləyir? Üstlər vurulur. C üstü 9'da 4. Plus bunların hasili, plus 1'in kvadratı. Deməli, biz gördük ki, ilk iki mötərizə kublar fərqi imiş. Bu biri ilə işim yoxdur. C üstü 3'də 2, plus 1'i saxlamışam olduğu için. C üstü 9'da 2'nin kubu deyəndə 9'da 2 3'ə vurulur. Nə eləyir 9'da 2'nin 3'ə vuranda 3'də 2 çıxılsın. 1'in də kubu elə 1. Sonra ikinci mötərizəni yazıram. C üstü 3'də 2 plus 1. Yenidən müxtəsər vurma düsturu aldıq. A kvadrat çıx, B kvadrat. C üstü 3'də 2'nin kvadratı çıxılsın 1'in kvadratı. C üstü 3'də 2'nin kvadratı nə eləyir? C üstü 3'də 4 üstə vurulur. 1'in də kvadratı 1. Cavab oldu. C üstü 3'də 4 çıx 1. 24 nömrəli suala baxaq. 24 nömrəli sualda şərt belədir ki, vuruqlara ayırın. A bəndi. B üstə gəl. B üstü 2'də 1. Bunu vuruqlara ayırmaq için B'nin əvəzinə yazıram. B üstü 2'də 1'in kvadratı. Yenə də B eləyir, vurulur. Üstə gəl, B üstü 2'də 1. Hər ikisində nə görürük? B üstü 2'də 1. Çıxarıram mötərizə xaricinə. Burada qalır bir dənə B üstü 2'də 1. Bunun da yerində mötərizə xaricinə çıxıbsa qalır 1. Vuruqlarını ayırdım. 24'də B bəndi. AB üstü 3'də 1 çıxılsın. AC üstü 3'də 1. Hasilin üstündə qüvvət olanda qüvvət hər ikisinə aid olur. A üstü 3'də 1 vur, B üstü 3'də 1. Çıxılsın A üstü 3'də 1 vur, C üstü 3'də 1. Sonra bunların hər ikisində nə görürəm? A üstü 3'də 1 görürəm. Çıxartdım A üstü 3'də 1'i kənara. Qaldı B üstü 3'də 1 çıx, C üstü 3'də 1. 24'də baxaq C variantına. C üstü 2 çıxılsın 3. Bunu vuruqlara ayırmaq için belə bir iş görürüm. C üstü 2 elə hazır kvadratdır. 3'ün əvəzində nə yaza bilərəm mən? 3 üstü 2 də 1'in kvadratı. Yaza bilərəm. Yenə 2'də 1 2'ye vurulandı 3 qalır. A kvadrat çıx, B kvadrat, yəni kvadratlar fərq alındı. Bir dəfə minus, bir dəfə plus yazacağım. C çıxılsın, 3 üstü 2'də 1 vurulsun. C üstə gəl, 3 üstü 2'də 1. Vuruqlarını ayırdıq. Sonra D bəndinə baxaq. A çıxılsın, B. A'nı nəyin kvadratı kimi yaza bilərəm? A'nı yaza bilərəm A üstü 2'də 1'in kvadratı kimi. B'ni necə yaza bilərəm? B üstü 2'də 1'in kvadratı kimi. Bu da bize ne verir? Kvadratlar fərqi. A üstü 2'də 1 çıx, B üstü 2'də 1. A üstü 2'də 1 üstə gəl, B üstü 2'də 1. Bu D bəndin başqa cürdə yaza bilərsiniz. Bax, məsələn, A çıx B'də, A'nın əvəzinə yaza bilərəm mən. A üstü 3'də 1'in kubu yaza bilərəm. B'nin əvəzinə B üstü 3'də 1'in kubu. Oldu nə? Kublar fərqi. A çıx B, A üstü 3'də 1 çıx, B üstü 3'də 1. Birincinin kvadratı, yəni A üstü 3'də 1'in kvadratı nə eləyir? A üstü 3'də 2.
Üstə gəl bunların hasili A üstü 3'də 1 vur B üstü 3'də 1. Üstə gəl B üstü 3'də 1'in kvadratı. Yəni B üstü 3'də 2. Sonra Y variantına baxaq. 24'də Y variantı. X üstü 2'də 1 çıx 4. X üstü 2'də 1 nəyin kvadratı kimi baxa bilərəm? X üstü 4'də 1'in kvadratı. Çünki 4'də 1 2'yə vurulanda yeni 2'də 1 qalır. 4'ə də baxa bilərəm 2'nin kvadratı kimi. A kvadrat çıx B kvadratı. Bir dəfə minus, bir dəfə plus. X üstü 4'də 1 çıx 2. X üstü 4'də 1 üstə gəl 2 kimi yaza bilərəm. Bax, bunları bu qaydada digərlərində vurğulara ayıracaqsınız. F bəndində yazaq, sonra o birlər oxuşardı da qalsın. X üstü 3'də 1 üstə gəl 8. X üstü, 8 görürük ki 2'nin kubudur. Deməli mən X üstü 3'də 1 də kub kimi yazmalıyam. X üstü 3'də 1-i X üstü 27 nəyin kubu kimi yaza bilərəm? X üstü 3'də 1-i X üstü 9'də 1-i kubu kimi yaza bilərəm. 9'da 1 3'e vurulanda ne olur? İxtisar gedir. Yenə də nə qalır? 3'də 1. 8'i necə yazaram? 2'nin kubu kimi. A kubu plus B kubu alındı. A'nın yerinə X üstü 9'da 1 durur. B'nin yerinə 2. Yazacağım. X üstü 9'da 1 plus 2 A plus B. Birincinin kvadratı. 9, X üstü 9'da 1'in kvadratı. X üstü 9'da 2. Çünkü üstlər vurulur. Çıxılsın aynan B'nin hasili. 2 vurulsun X üstü 9'da 1. Plus 2'nin kvadratı, yəni 4. Baxdıq F bəndə də digərlərdə oxşardı. 25 nömrəli suala baxaq. Kəsri ixtisar edin. A bəndi. A minus B, A üstü 2'də 1 minus B üstü 2'də 1. Bunu ixtisar eləmək üçün 24-cü misalda gördüyümüz işleri, yəni 24-cü misalda necə vurğularını ayırdıq? Burada da eyni qaydada vurğularını ayıracaq. Vurğularını ayırıb sonra ixtisar edirik. A çıx B'ni vurğularını ayıraq. Bax, 24-cü misalda diqqətlə baxmışsınızsa, A çıx B'ni rahat vurğulara ayıra bilərsiniz. A üstü 2'də 1 görürəmsə, A'nın əvəzinə yazacağım A üstü 2'də 1'in kvadratı. B'nin əvəzinə yazacağım B üstü 2'də 1'in kvadratı. Məxrəc olduğu kimi qalır. Sonra surətdə kvadratlar fərqi gördük. Necə yazacağım? A üstü 2'də 1 çıx B üstü 2'də 1. A üstü 2'də 1 üstə gəl B üstü 2'də 1. Məxrəc olduğu kimi saxlayıram. Buradan A üstü 2'də 1 çıx B üstü 2'də 1 ilə bunlar getdi ixtisara qaldı. A üstü 2'də 1 üstə gəl B üstü 2'də 1. 25-in B bəndinə baxaq. X üstü 2'də 1 çıx 3, X çıx 9. Deməli, surəti olduğu kimi saxlayacağım. X üstü 2'də 1 çıx 3. Məxrəci vurğularım. X-in əvəzinə nə yazacağım? X üstü 2'də 1-in kvadratı. 9-un əvəzinə nə yazacağım? 3-ün kvadratı. Surəti olduğu kimi saxlayıram. Məxrəci kvadratlar fərqinə görə açıram. X üstü 2'də 1 çıx 3. X üstü 2'də 1 üstə gəl 3. Buradan X üstü 2'də 1 çıx 3-lər gedir. Qalır 1 bölünsün. X üstü 2'də 1 plus 3. İxtisar olundu. Sonra 25-də C bəndinə baxırıq. A çıxılsın 2, A üstü 2'də 1, B üstü 2'də 1, üstə gəl B, məxrəzdə də A minus B. Deməli, A'nı yazıram, A üstü 2'də 1'in kvadratı, bunlar olduğu kimi qalır. B'ni də yazıram, B üstü 2'də 1'in kvadratı. Məxrəzdəki A'nı da A üstü 2'də 1'in kvadratı. B üstü 2'də 1'in kvadratı. Surət bizə nə verdi?
A üstü 2-də 1 çıx, B üstü 2-də 1-in mötərizə kvadratı. Məxrəc nə verdi? Kvadratlar fərqi. A üstü 2-də 1 çıx, B üstü 2-də 1. A üstü 2-də 1, üstə gəl, B üstü 2-də 1. A üstü 2-də 1 çıx, B üstü 2-də 1 sürətdəkinin 1-i ilə gedir. Kvadratı da sürətdə 1-i qalır. Məxrəzi də nə qaldı? A üstü 2-də 1 plus, B üstü 2-də 1. Belə də qalır. 25-ci bəndində baxdıq, baxaq D bəndində. B üstü 3-də 2 çıx, B üstü 3-də 1. B üstü 2-də 1 çıx, B üstü 6-də 1. Gəlin burada ortaq vurğu mötərizə xaricinə çıxaraq. Surətdən B üstü 3-də 1-i çıxartdım mötərizə xaricinə. Görək hələ B üstü 3-də 1 çıxanda yerdə nə qalacaq? Bəlkə kvadrat kub kimi yazıq. Ortaq vurub da səhv deyil, düzdür. Gəlib yenə də alınacaq, amma daha başqa bir üsul ağlıma gəldi. Deməli, bax, B üstü 3-də 2-ni yazaram nə? B üstü 6-da 2-nin kvadratı kimi. Yaza bilərəm. B üstü 3-də 1-i yazıram. B üstü 6-da 1-in kvadratı kimi. B üstü 2-də 1-i B üstü 2-də 1-i necə yazıram? Nəyinsə kubu kimi yaza bilərik. B üstü 6-da 1-in kubu. Burada görürsünüz, kvadrat kub kimi alınmadı. 9-da 1. Yox, sizə bayaq ki, üsulumuzla gedək, sonra biraz sadələşsin misal. Nə çıxdı yuxarıda mötərizə xaricində? B üstü 3-də 1-i çıxartdıq kənara. Qaldı B üstü 3-də 1, çıx 1. Yenə də vurub açanda görsünüz, eyni şey alın. Aşağıdan nəyə çıxaraq mötərizə xaricinə? B üstü 6-də 1-i çıxardanda. 2-də 1-dən 6-də 1 çıxanda nə eləyir? Mən kömək eləyim. 2-də 1-dən 6-də 1 çıxanda. 6-da nə eləyir? Şifayə çıxanmadı. 6-da 3 çıxılsın. 1. 6-da 2, yəni 3-də 1. Burada da qaldı 1. Bu daha asanda oldu. Həqiqətən də baxırsınız ki, B üstü 6-da 1-i mən təzədən bura vurub açsam, həmin şeylər alınacaq. Görək nə ilə nə gedirik çıxar. B üstü 3-də 1 çıxırlar getdi. Qaldı. B üstü 3-də 1 bölünsün. B üstü 6-da 1. Böləndə də nə olurdu? Üstlər çıxılırdı. B-nin üstündə 3-də 1-dən çıxırıq 6-da 1-i. Olur B-nin üstündə 6-da 2-dən 1 çıxırıq. Nə eləyir? 1. Sonra 25-i yazdıq. 26 nömrəli suala baxaq. Sadələşdirin və dəyişənin vermiş qədər ifadənin qiymətini tapın. Deməli, A bərabərdir 81 olarsa, A çıxılsın 4, A üstü 2-də 1, məxrəzdə də A üstü 4-də 3, çıxılsın 2, A üstü 2-də 1. Bunun qiymətini tapmaq tələb olur. Əvvəl sadələşdirək. Sürətdən orta qrup nə çıxara bilərik? Bu A üstü 1-də, A üstü 2-də 1. Həmcə qüvvəti az olanı çıxarırsınız kənara. Qüvvəti az olan nədir? A üstü 2-də 1. A-nın üstü burada 1-dir. 1-dən 2-də 1 çıxanda nə eləyir? 2-də 1. Qalır A üstü 2-də 1. A üstü 2-də 1 çıxıca burada qalır 4. Məxrəzdə üstü az olan hansıdır? Qüvvət az olan. A üstü 2-də 1 çıxdı kənara. 4-də 1-dən 2-də 1 çıxanda nə eləyir? 4-də 1. Elədir. Çıxılsın. A üstü 2-də 1 çıxıca burada da nə qalır? 2. A üstü 2-də 1-lər getdi. Burada da A-nın yerinə nə yazıram? 81. 81 üstü 2-də 1 çıx 4. 81 üstü 4-də 1 çıx 2. Əslində, bunu da kvadratlar fərqi kimi yazıb ixtisar eləyə bilərdim. Sadəcə gördüm, buradan yerinə yazmaq daha asandır. Ona görə də işi uzatmadıq.
81 üstü 2 də 1 neçə eləyər? 9 çıxılsın 4. 81 üstü 4 də 1 də 3 çıx 2. Biz bu tip misallara bundan əvvəl çox baxmışıq, ona görə birbaşa yazdım. 3-dən 2 çıxanda 1, 9-dan 4, 5. Cavab olur nə? 5. 26-nın A bəndini yazdıq, indi B-ni yazaq. C bərabərdir 64 olarsa, C üstü 2 də 1 çıx 4, C üstü 6 da 1. C üstü 3 də 1 çıx 2, C üstü 6 da 1. Qüvvəti az olanı çıxarıq mötərizə xaricdə, C üstü 6 da 1. 2 də 1-dən 6 da 1 çıxanda nə qalır? 3 də 1. C üstü 6 da 1 çıxanda burada qalır 4. Məxrəcdən nə çıxır mötərizə xaricdə? Üstü az olan C üstü 6 da 1 çıxır. 3 də 1-dən 6 da 1 çıxanda nə eləyir? 6 da 1 çıxılsın 2. C üstü 6 da 1-lər getdi. İndi bayaqçı misaldan fərqli olaraq bunu lap sona qədər sadələşdirək. Sonra C-yi 64 yazarıq. C üstü 3-də 1-i, C üstü 6-da 1-in kvadratı kimi yaza bilərəm. Yenə vurulanda olur. 4-ü də 2-nin kvadratı yazıram. Məxrəcdə də C üstü 6-da 1 çıx 2. Sonra surətdə kvadratlar fərqi görürəm. C üstü 6-da 1 çıx 2. C üstü 6-da 1 üstə gəl 2. Məxrəcə də C üstü 6-da 1 çıx 2. Bunlar getdi ixtisara. Qaldı C üstü 6-da 1 üstə gəl 2. Gəlib indi burada. Bax, bu sadələşdirilmiş yerdə C-nin yerinə nə yazacağım? 64. 64 üstü 6-da 1 üstə gəl 2. 64 üstü 6-da 1 neçə eləyir? 64-ü 2 üstü 6 yazıram. Üstü 6-da 1 üstə gəl 2. 6-lar gedir, qalır 2 üstə gəl 2. O da edir neçə? 4. Sonra 27 nömrəli suala baxaq. Yazıb ispat edin ki, ifadənin qiyməti dəyişəndən asılı deyil. 9 üstü n çıxılsın, 5 vurulsun, 9 üstü n çıx 1, üstü 2-də 1. 27 üstü n çıx 1, 19 vurulsun, 27 üstü n çıx 2, üstü 3-də 1. Deməli, biz ispat eləməliyik ki, bu ifadənin qiyməti n-dən asılı deyil. Deməli, mən bunu sadələşdirəcəm. N-lər tamamilə yox olacaq. Sabit bir ədəd alınacaqsa, n qalmayacaqsa, deməli, bu n-dən asılı deyil. Surətdə nəyi çıxarıram mötərizə xaricdə? 9 üstü n çıx 1-i çıxarıram. Məsələn, qüvvəti az olanı çıxardırsınız kənara. N çıx 1 azdır. Burada nə qalır? N-dən n çıx 1 çıxanda nə qalır? 1. Yəni 9 üstü 1 çıxılsın. 9 üstü n çıx 1 çıxıbsa qalır burada 5. Ümumi də üstündə nə var? 2-də 1. Keçdim məxrəcə. 27 üstü n çıx 2 daha kiçikdir. 27 üstü n çıx 2-ni çıxartdım mötərizə xaricinə. N çıx 2-dən n çıx 1-in, daha doğrusu n çıx 1-dən n çıx 2 çıxanda qalır 1. Yəni 27 üstü 1. Buradan da 27 üstü n çıx 2 çıxıbsa qalır 19. Üstündə 3-də 1. Bu oldu 9 üstü n çıx 1 vurulsun 4-ün üstü 2-də 1. Bu da oldu 27 üstü n çıx 2-nin vurulsun 27-dən 19 çıxanda nə eləyir? 8 üstündə 3-də 1. Hesablayaq. Hər ikisinin üstə 2-də 1-i aid eləsəm, bu olur 3 üstü n çıx 1. Çünki 9 üstü 2-də 1 nə eləyir? 3. 4 üstü 2-də 1 nə eləyir? 2. 27 üstü n çıx 2-yə də 3-də 1-i aid eləsəm, qalır 3 üstü n çıx 2, çünki 27 üstü 3-də 1, 3-dür. 8 üstü 3-də 1 nə eləyir? 2. Bu 2-lər getdi. Böləndə də nə olur? Üstlər çıxılır. N çıx 1-dən n çıx 2-ni çıxsaq nə qalar? Qalar 3 üstü 1, yəni 3. Və buradan gördük ki, n qalmadı, sabit ədəd. Deməli, n-dən asılı olmayaraq bu ifadənin cavabı həmişə nə alınacaq? 3 alınacaq. 27-nin B bəndində bu qaydada həll edirsiniz. 28 tətbiq tapşırığı.
Deməli deyir ki, hər dəfə R faiz olmaqla N dəfə aparılan bahalaşmadan sonra, istəyirsiniz bunu biraz böyüdək, onsuz da sonuncu məsələdir. Hər birində R faiz olmaqla N dəfə aparılan bahalaşmadan sonra ilkin qiymət P olan məhsulun qiyməti A olmuşsa, qiymətlər hər dəfə neçə faiz artdığını, qiymətlərin hər dəfə neçə faiz artdığını bax bu düstur göstərir. İlkin olaraq 20.000 manat təklif olunan avtomobil hər il eyni faiz artmaqla 3 ildən sonra 26.620 manat olmuşdur. Qiymətlər hər il neçə faiz artır? Burada əslində bu düstur deyəsən biraz nəsə çatışmamazlıq var. Hər il neçə faizin artdığını göstərmək üçün bu vurulsun 100. Bax, bu belə olmalıydı. Deyəsən orada nəsə 100 yadlarından çıxıb. Bax, düstur belə olmalıdır. Deməli, bir də təkrar edirəm. Hər dəfə R faiz artır. İlkin qiymət də P-dir. Hər il R faiz artdıqdan sonra, N ildən sonra qiymət olub A. Və faizi belə tapırlar. İndi biz bu məsələyə uyğun olaraq gəlir R-i tapaq. İlkin qiyməti verib 20.000. İlkin qiymətimiz nə idi? P. P-nin yerinə nə yazacağım? 20.000. Bahalaşmadan sonraki qiymət A-dır. Bahalaşmadan sonraki qiymət də verib 26.620. N illərin sayıdır. İllərin də sayını verib 3. Üst 3-də 1 çıx 1 vurulsun 100. 26.620 bu sıfırları ixtisar eləyək. Bunları da 2-yə ixtisar eləsək 2000-dən 2662-yə aparsaq nə qalır? 1000-də 1331. Üstü 3-də 1, çıx 1, vur 100. Deməli, 1000-də 1331-i 10-da 11-in kubu kimi yazsam, 10-da 11-in kubu kimi yazsam, 3-dər gedəcək, qalacaq nə? 10-da 11, çıx 1, vurulsun 100. Bunu ne hesablayalım? 10-da 11-dən 1 çıxanda nə eləyir? 10-da 1, bunu da 100-ə vuranda eləyir 10%. Cavab oldu nə? 10%. Aydın oldu. Buradan 10-da 11-in necə alınmasını yəqin ki, başa düşdünüz də. Bax, buradan yazıram. 1000-də 1331-i yazdım 10-da 11-in kubu. Üstündə də nə? 3-də 1. Onlar getdi, qaldı 10-da. Aydın oldu. Səhifə 24 haqqında. Səhifə 24 də burada sona çatdı. Sağ olun.